Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyədə ikinci partlayış. Girov götürülənlər var Ankara'nın Qəhrəmanqazan rayonunda Dövlət Aerokosmik Şirkəti. TUSAŞ'ın binasının qarşısında partlayış baş verib. Günün xəbərləri axar. Aza istinadla xəbər verir ki, bu barədə Türkiyə mediası məlumat yayıb. Binaya yaxın ərazidə silah səslərinin eşidildiyi və kamikadzenin olduğu iddia edilib.